learn and play alab va atallam hayya bina <Sessizlik> Assalamu alaykum əziz şagirdlər. Bu mənəm Ulduz. Bu günlər mən sizə yeni maraqlı məlumatlar danışacağam. Bugünkü mövzumuz bizim müqəddəs kitabımız olan Qurani-Kərimdir. Hər birimiz almaq bu kitabı oxuyub burada yazanlara əməl etməlidir. Qur'anı peyğəmbərimizə çatdıran mələyin adı isə Cəbrayil əleyhissalam idi. Cəbrayil əleyhissalam ilk dəfələnəndə peyğəmbərimizin 40 yaşı var idi. Bu 610-cu il Ramazan ayı idi. Peyğəmbərimiz Sira mağarasında idi. Birdən o səs eşitdi. Oxu Səleh alayhissalam dedi: "Mən oxuya bilmirəm." 2-ci dəfə Cəbrayil alayhissalam dedi: "Oxu!" Peyğəmbərimiz Səleh alayhissalam 2-ci dəfə eyni sözü təkrarladı: "Mən oxuya bilmirəm." 3-cü dəfə Cəbrayil alayhissalam "Oxu" deyə səslədi. Peyğəmbərimiz bu dəfə peyğəmbərimiz: "Nəyə oxuyum?" deyə soruşdu. Bu zaman Cəbrayil əleyhissalam ona ilk ayələri öyrətdi. Bunlar Ələq surəsinin ilk 5 ayəsi idi. Əuzü billahi minəşşeytanirracim. Bismillahi rəhmanirrahim. Iqra bismi rabbikəlləzi xaləq. Yaradan rəbbinin adıyla oxu. Xaləqəl insənə min alaq. O insan laxtalmış qanddan yaradıldı. İkra! Və Rabbikəl Əkrəm. O, sənin Rəbbin ən böyük kəram sahibidir. Əlləzi əlləmə bir qələm. O, oh, qələmlə yazmağı öyrətdi. Əlləməl insana mələm, yağləm. İnsana bilmədiklərini öyrətdi. Bunları eşidən peyğəmbərimiz həlaye vəsəlləm çox qorxdu və tez evə qayıtdı. Bunların hamısını Hər yoldaşı Xadicəyə danışdı. Xadicə artıq başa düşdü ki, Məhəmmədə peyğəmbərlik verilib. Ümumilikdə Quranda 114 surə 6236 aya var. Ən uzun surə Bəqərə surəsidir. 2286 ayədən ibarətdir. Ən qısa surə isə Kavsəs surəsi 3 ayədən ibarətdir. Ən uzun ayə Bəqər surəsinin 282-ci ayəsidir. Quran kitabı Fatiha surəsi ilə başlayıb Nəs surəsi ilə bitir. Fatiha surəsini başqa cür surələrin anası da adlandırırlar. Quran kitabı 23 ərzində hissə-hissə nazil olunub. Ailə iki yerə bölünür. Məkkə ailələri və Mədinə ailələri. Peyğəmbərimiz Məkkədə olanda ona uyğun ailə Məkkə ailələri adlanır. Peyğəmbərimiz Mədinədə olanda ona uyğun ailələr isə Mədinə ailələri adlanır. Əvvəllər hamı Qur'anı əzbər yaddında saxlayırdı. Sonradanlar peyğəmbərimizin əmri ilə səhabələr Qurana yazmağa başladılar. Amma Quranı ilk kitab halına gətirən 3-cü əsrdə hərfə Osman ibn Əffan olmuşdur. Dünyamızda müxtəlif ölçülü Quran kitablarına rast gəlməyə olar. Amma dünya ən böyük Quran kitabı isə Əfqanıstanda yerləşir. Kitabın üz qabağının hazırlanmasına 21 keçinin dərisi istifadə olunub. Uşaqlar, bugünkü məlumatın bu qədər. Hər birinizə məsələd görürəm ki, Quran kitabını oxumağı öyrənirsiniz. Gələn görüşənə görsənədək. Salamun aleykum.